Beyləqan rayonunun istirahət parkıdır. Avqust ayının 24'ü 2026. Buyurun baxın parkın vəziyyətini. Bax, parkı otlar biçilmir, zibillər yığılmır, süpürülmür, təmizlənmir. Bax, Beyləqan rayon ərazisidir. Dediyim kimi, parkda oturup durmalı deyil. Bax, bu da fontandır. Fontan da uçub gedir. Ondan sonra bax, hara baxırsan, demə oturursan 5 dəqiqə. Külək, nə qədər nə zibil var, hamısını qaldırıb şey eləyir. Qaldırıb, çırpır adamın üzünə, başına, oturmalı deyil də, beçirə külək oldu, qutardı. Çox belə pis. Park demək olmaz da, park demək mümkün deyil. Bir parka görmüşük ki, bir küçülər təmizlənər, süpürlər. Bəlkə də bir dərim 20 gündür ki, bu parkda bir dənə adam var, fontanı bax, buradan da, bax, bu üzdən də hamısını uçub gedir. Baxın, maraqlanan yoxdur da. Bax, belə, bu qədər. Buyurun, baxın, yəni Beyləqan rayonun parkıdır. Bu da dediyim kimi süpürülüb təmizləmək yoxdur. Üstü toz torpaq. Bax, belə istirahət eləməli deyil də, istirahət üçündür. Adı istirahət parkıdır. Sağ olun, bu qədər.